Dilingü Süleymanov 10-16. She is familiar with Russian culture. She, o deməkdir. Nətəbə sənin nə var, nə yox, darıxmışdım. She, o deməkdir. Is, olmaq deməkdir. Familiar, to be familiar with ifadəsi var burada. Bir şeylə tanış olmaq deməkdir. Bir şey barəsində məlumatlı olmaq, bir şeyi yaxşı bilmək deməkdir. Russian, Rus deməkdir. Culture de mədəniyyətdir. She is familiar with Russian culture. Bu deməkdir ki, o rusların mədəniyyəti ilə yaxından tanışdı. O bilir ruslar neyniyirlər, adətləri nələrdir, falan filan. Bunları çox qəşəm bilir. İndi bu cümləni açıqlama bölməsindən gözümlə izləyə-izləyə mənim səsimlə 3 dəfə dinləməyini istəyirəm. 3 dəfə. Ki, biraz dinləmə məşq eləyək də vəcə. Gedik. She is familiar with Russian culture. She is familiar with Russian culture. She is familiar with Russian culture. Super. İndi gözlərini yum və bu cümləni ay, sağ ol. Ən sevdiyin insana dediyini xəyal et. Ən sevdiyin insana dediyini xəyal et. Çünki ən sevdiyin insana bir şey dediyini xəyal etdiyi də belə xoşbəxt olmaya kifayət edir. Bu hiss etmək, yəni emosional yaddaşdan istifadə etmək anlamına gəlir ki, doğulduğun andan etibarən ən sıx istifadə etdiyin yaddaş növü, bax, bu yaddaş növüdür və ən güclüsü də odur. Və təsəvvür etmişəm də hiss etmiş olacaqsan ki, iki yaddaş növünə ardıcıl istifadə etdiyində bu cümlənin qalıcılığını daha da artırmış olacaqsan. Gözlərini yum və təsəvvür et. She is familiar with Russian culture cümləsini ən sevdiyin insana deyirsən. Dedin? Super! İndi dilini dodaqlarının arasında, dişsiz nənəsi dilində. Dişləyirsən, necə belə? Və bu cümləni mənim səsimlə dinləyərək, mənim səsimi kopyalamağa çalışaraq 10 dəfə bacardığın qədər sürətli deməyə çalış ki, biz artikulyativ məşq etmiş olaq. Həm cümlənin deyilişini asanlaşdıracaq bununla sənin üçün, həm də aksentini yaxşılaşdıracaq. Çünki mənim səsimi kopyalamağa çalışaraq bacardığın qədər sürətlə və təzyiq altında bunu deməyə çalışacaqsan. Və bir şeyə diqqət et, səs çıxarmağa çalışma. Yəni, bir var Şişmanı yapıcı aşın kafir demək, bir də var bu səs çıxarmaqdır, o birisi isə cümləni həqiqətən deməyə çalışmaqdır. Birinci nə eləyəcəksən yəni? She is familiar with the Russian culture. Göstərirəm, ardından da sən eləyəcəksən. Şişmanı yapıcı aşın kafir, şişmanı yapıcı aşın kafir. Bacardığın qədər sürətli və səsimi kopyalamağa çalışaraq deyindir. Mən normal aksentlə tələffüz edəcəm onu. Sən də onu kopyalamağa çalışaraq 10 dəfə bacardığın qədər sürətlidir. Getdik. She is familiar with the Russian culture. She is familiar with the Russian culture. She is familiar with the Russian culture. 10 dəfə bacardığın qədər sürətli deyirsən. She is familiar with the Russian culture. She is familiar with the Russian culture. She is familiar with the Russian culture. Hazırsan? Yeni bir cümlə strukturu, yeni bir struktur öyrənmiş oldun dostum. To be somebody is familiar with something. Düsturu. Bəli, bunu öyrəndin. Aha, indi isə növbə bunu praktika etməkdə və lüğətini bu struktur üzərindən gücləndirməkdədir. Bir şeylə tanış olmaq, nə ilə ki tanış ola bilərsən, nə ilə ki yaxşı bilə bilərsən, onları to be familiar with ifadəsindən sonra bu strukturda Russian culture-in yerinə yerləşdir və praktika elə çoxlu. Həm lüğətini gücləndirmiş ol, həm də bu cümlə üzərindən çoxlu praktika etmiş ol. Niyə lüğətini gücləndirir? Çünki sabah fərqli-fərqli situasiyalarda bu strukturu istifadə etməli ola bilərsən, beynin artıq buna hazır olsun, həm də lüğətin güclü olsun, hansı sözü artıq bu strukturun içərisində qoyub praktika eləsin, o söz bir ömürlük sənin yaddaşına yazılacaq. Bu həftə inşallah sözlərin necə öyrənilməsi ilə bağlı, necə effektiv öyrənmək olar bağlı detallı bir video paylaşacağım sənin üçün. Hələ ki isə lüğətini gücləndirməyə bu istiqamətdən davam et, bu üsulla davam et. Yəni aşağı-yuxarı yenə bu üsuldan istifadə edəcəksən inşallah. Bir də niyə görə praktik etməlisən dilində və beynində bu cümlə strukturunun avtomatlaşması üçün? Aha, bir 30 dəfə, 40 dəfə bu cümləni deyəcəksən olacaq super. Yaxşı? Əla. She is familiar with the Russian culture. Belə. Mən isə səninlə bu deyil İngi Süleymanovluq sağollaşıram. Sabaha dək. Yəni sabah ikinci gün. Tuesday. Növbəti deyil İngi Süleymanovda. Tuesday-də sabah yox. Monday, Tuesday, Wednesday, Thursday, ay, sağol. Hə, Tuesday-də. Sənin qulaqlarında, mənim səsimdə, bizim obyektivimizdə, bizim rəylərimizdə. Görüşəcəyik inşallah. Diqqət elə özünə. Müəllim səni çox istəyir. Sağ ol, qal.